Azerbaycan'ı Avroviziya 2021 mahnı müsabiqəsində təmsil edən Samir Əfəndinin Matahari mahnısına münasibət yüksək səviyyədədir. Mahnının diqqət çəkməsini müsabiqənin Azərbaycanda yayın hüququna sahib İctimai Televiziyanın Hollandiyaya ezam olunmuş müxbiri İlgiz Nəbili də müşahidə edib. Matahari, bilirsiniz, yəqin tarixdən məlumdur. Hollandların çox belə, necə deyim, rəğbət bəslədiyi şəxslərdən biridir. Yəni bir qadın kimi onun burada nüfuzu tarixdə yəni izi o baxımdan yəni bu artıq bir ilkin artıq rəy formalaşdıra bilir və müsbət bir qarşılanmağına şərait yaradır. Bu birinci məsələ. İkinci məsələ deməli bizim burada birinci mahnımızı Kleopatra'nı yazan bəstəkar qadınla söhbət elədik və ondan sonra artıq Kleopatra əsasında və ikinci mahnımızı yazan deməli iki yeni bəstəkarla danışdıq, söhbət elədik. Onlar Bakıya gəliblərmiş. Bakıda ümumiyyətlə bu məsələləri müzakirə ediblər xeyli. Azərbaycan milli melizmləri ilə, milli musiqimizlə tanış olublar və yəqin ki, mahnıdan da görünür oradan nağara ritmləri, zorna və digər milli alətlərdən istifadə olunub. Yəni, ümumilikdə burada çox müsbət qarşılanır. Məsələn, biz dünən nümayəndə heyətimizlə birlikdə şəhərdə qayıq turundaydıq, burada Rotterdam'da. Deməli, bizim müşahidə edənlər kənarda görən adamlar dərhal tanıyırdılar, gəlib şəkil çəkdirdilər. Bunlar üçün burada, xüsusən də Hollandlılar üçün bu mahnı çox müsbət qarşılanır. Amma təkcə bu Hollandlılar üçün deyil. Məsələn, sırağa gün biz yarım finalda çıxış eləyəndə, deməli, məşqlər zamanı arada İtaliya komandasından gəldilər. Onlar çox möhtəşəm bir musiqi nömrəsindən çıxış eləyirlər. İtalyanlar rock janrında bir mahnı ilə çıxış eləyirlər. Məsələn, onlar özləri xahiş elədilər ki, əfəndi ilə tanış olmaq istəyirlər. Tanış oldular, yəni bir-birlərlə ürək sözlərini, təəssüratlarını bölüşdülər. Norveçlə münasibət ideal səviyyədə. Yəni, ümumiyyətlə, bütün fərqli janra, bir balaca meyilliyə üstünlük verənlər deməli, müsbət qiymətləndirirlər və hər kəs tərəfindən də çox belə müsbət qarşılanır. Yəqin bilirsiniz, Avroviziyanın özün bir belə xüsusi bir formatı var burada əsasən musiqilər. Bəlkə də sırf o formata uyğun olmaya bilər. Çünki məsələn, əsas ən çox bu formata riayət edən, məsələn, İsveçdir. Bu ölkə həmişə Avroviziyaya demək olar ki, bu janrda mahnılarına gəlir. Amma Azərbaycan mütəmadi olaraq başqa-başqa janrlarda, məsələn, bizim rockla Samir və Elnurun təklifasında bu janrda olmaqla. Yəni, müxtəlif üsluplarda biz gəlmişik. Bu dəfəki də bir başqa üslubdur və çox da müsbət qarşılanır. Xatırladaq ki, Azərbaycanın Avroviziya 2021 mahnı müsabiqəsindəki Matahari mahnısı finala vəsiyə qazanıb. Final yarışması isə mayın 22-sində keçiriləcək.